Sabah futbol üzrə Avropa Çempionatının Bakıda keçiriləcək növbəti oyununa görə Bakı Olimpiya Stadionu ətrafındakı yollar bağlanacaq. Həmin istiqamətdə yalnız Avropa Çempionatının Təşkilat Komitəsi tərəfindən xüsusi fərqlənmə nişanları verilmiş avtomobillər hərəkət edə biləcəklər. Yol polisi əhalidən xahiş edir ki, sabah ictimai nəqliyyatdan istifadəyə üstünlük versinlər. Qeyd olunan oyun günü yollarda hərəkətin təhlükəsini təmin etmək məqsədilə Ziya Bünyadov prospekti ilə hərəkət edən sürücülər Bakı Nəqliyyat Agentliyinin yanından Böyük Şor Bulvarı, Xəlil Rıza Ulutürk, Atletlər Kəndi və Olimpiya Stadionu istiqamətində Heydər Əliyev prospekti üzrə hərəkət edən sürücülər isə 5 nömrəli Asan Xidmətin yanından Böyük Şor Bulvarı, Xəlil Rıza Ulutürk, Atletlər Kəndi və Olimpiya Stadionu istiqamətində yollarda hərəkətin məhdudlaşdırılacağını nəzərə alsınlar. Əlavə olaraq bildirmək istəyirik ki, həmin əraziyə Təşkilat Komitəsi tərəfindən xüsusi fərqlənmə nişanları ilə təchiz olunmuş avtomobillər istifadə edə biləcəklər. Əlavə olaraq, oyun günü paytaxt ərazisində ictimai nəqliyyatın hərəkətinin təmin olunacağını nəzərə alıb, sürücülərimizdən xahiş edirik ki, şəxsi minik nəqliyyat vasitələrindən istifadəni mümkün qədər məhdudlaşdırsınlar. Eyni zamanda ictimai nəqliyyatdan istifadə edərkən, pandemiya şərtləri çərçivəsində qoruyucu masklardan istifadə etməyi də unutmamalıyıq. Onların yüksək səviyyədə təhlükəsiz keçirilməsi üçün vətəndaşlarımızdan nəzərdə tutulmuş qaydalara əməl etməyi xahiş edirik.